Салам, қерендішім. Хазір аңғайдығыныңыз Абдықадыр Жалалдынның «Юзіміз, өзіміз вә көзіміз» намлық кітабыдың елінған әсәр «Жәмиет вә айыр мәдәниетті». Илағы. 2009-чілі 13-чі, 14-чі, 15-чі июнда Күчан айылық Тәшвиқат бөлімі Наилік мәдениеттен тәрбия идарысының тәшкерліші білен Үрімчілін Абдықадыр Жалалдын, Ялқын Рози, Зұлқар Барат Үзбаш, Әнбәр Таштөмір, Мұхаммед Исмайыл қатарлық зиялилар күчағы тәкіліп қылынып, мәдениет қызметі қадымдарға нұтқы сөздіген еді. Сөзәлген нұтқылар ама баплықы вә ерлік шараитқа ұйғылығы білен кішілерінің қызғын қаршы елішіғі елішті. Nahiye radyosu da anıltılıp, avamının yaktırışıqı sazavar boldı. Təhriratımız Abdıqadır Jalaldın əpəndinin nutqını okurmalarımız bilen uçraşdırış məxsi də onun maqqılığını ilip rətildim. Abdıqadır Jalaldın əpəndi, anıqıçlarının köpüncisi yeza mədəniyyət xadımları ikən, bunu közdə tutup, ərkin parantüsü də söz qılışını layiq tapqan edim. Ağzaki nutqdiki ixtiyarlıqının əvzəllikini dəl şundaq meydanda bilgili boludum. Қағызге алғанда нұтқының жанлы қалды йоқайды. Оқырмәлеріміздің бұны нәзәргі елішіні үміт қылымен деген сөзіні хавалы қылды. Оқырмәлеріміздің мұлайызы қылып көріші үшін оның нұтқының асаси мәзмонуны сұндық. Шинжан яшыры жүрмілі тәкірі адды. Ассалам алейкум, жамаат. Конларда өзіңгі атап шаптултик, нәвірәңгі атап ам деген гәп бар. Bəzi köçətlər meyvini dərhal bərsə, bəzi köçətlər meyvini aldırmay verdi. Maarif, mədəniyyətdən ibarət bu təlim-tərbiyənin meyvisi xeyli illərdən kiyin görülüdü. Bu, hər gizmə bu yandın məbləq silib, o yandın paydısını aladığan ticarət əməz. Bugün biz cəmiyyət və ail mədəniyyəti haqqıda paramlışayıq. Hazır biz şəhərlişiş və şəhərlişiş dolqını elib kəlgən hər xil xırısqa qandaq taqabıl duruş, şunun bilən bir vaqtda şəhərlişiş dolqınıqa əgişib, yeni mədəniyyətlərini qobıl qılış, həm özümüzdən ən-ənəvi mədəniyyətini qandaq saxlab qılış, qoqdaşının ibarət mürəkkəb məsələgi düş gəldi. Şəhərinin adəmləri bilən yezinin adəmlərini siliştirğanda, yezinin adəmləri bir qədər etki kəngri cayda yaşaydı. Şuna zemin, yaşaş muhiti cəhətdən etqanda yezidə rəqabət ançı kəskin bolmaydı. Şu səbəbdən energiyadın paydınış, su mənbələrinin paydınış, ya ki, başqa mənzirə mənbələri cəhətdən etqanda rəqabət bolmaqallığı üçün yezidə ən-ənəvi halda davamlışıb kelibatqan sexilik, mərd-mərdanlik, kən qorsaqlıq, saddılıq, səmimilik, tüzlükdən ibarət bu xil xüsusiyyət hazırqıca xalqımız bilən davamlışıb kelibatıdır. Tarixi rəşidi də xatirlənişcə, əyni vaqtlarda meyvə setiş numus hiss qaladığan iş ikən. İlgiri üjmini satadığan iş yox idi. Üjmini xalıqan ədəm ırgıtib yesib oladdı. Səhralıqlarda bir nərsini satadığan an texi şəkillənməgən idi. Islahat, içi-veçişdən kiyin, bazarlış dolqınıqa əgişib, onlarda bazar ini, ixtisat ini asası peyda olub, meyvə çevilərini satadığan əhval meydanıq gəldi. Şundaqdım o, səhralıqlarda yanıla kən qorsaqlıq, mərdanlıq var. Əhərdə nupus ziş budub, çəklik mühitdə köp adəm yaşıqalıq üçün turalqı məsələsi, ticarət qıladığan cay məsələsi şu ailənin ixtisadi və kəlgüsünü bərgiləydiğən mühim amili hesablındı. Şuna şəhərliklərdə rəqabət inin bir qədər küşlük, hayat ritmimi bir qədər tez boludu. Şəhərliklər bilən səhralıqların seçdirğanda, Şəhərliklər qaxbaşıraq, səhralıqlar tözrək, saddaraq, sexirək boludu. Şəhərliklərdə həmmə nərsidin, hətta özünün tuqqalları, dost yaralarıdın özü üçün paydınış ima var. Səhralıqlarda sərb qılış, ən-ənəvi savab qarşı boyuç etqanda beğişlaş, başqalarını bəhrəman qılış, xursan qılışdın ibarət an boludu. Бүгінгі шәһәрлішінің тәсірі бар-бара езілардым көрініп атуды. Езілерімізді чоң бір құраның ішіді де бұ бұлардың татып, нәрі чәрілергіші болған үш төк әвлат білі яшайды. Әмма шәһәрлерді бұндақ болышы мүмкін әміз.
Şəhərlərdə igiz binalarga köçüvatımız. Bu öylərinin həmisi oxşar süpətdə yürüşləşdirilgən, ölçəmləşdirilgən, qeliblaşdırılgan. Mən 1986-ci ili Qəşqərdin ürümçəgə təqsimlənib kəlgən vaxtımda Dönkövrük, Bulaq Beşi rayonlarda qanqır qeysiq ən-ənvi öylər köp idi. Şincan Universitetinin tövən tərbidə Xaba məhəllisi dəydiğən bir məhəllə bulub, bu məhəllimi qoyuq ən-ənvi milli məhəllə idi. Bulaq suları şıldırlab turduğan, qız çoqallar əpkəş bilən su toşuyduğan mənzirlərini bunundan təxminən 40-50 yıl aval körgülü bulatdı ki. Bugünkü ürümçüge qarşısımız bundaq mənzirini görəlməksiz, hətta onu təsəvvür qılıb xiyalımızı mı gəltirəlməksiz. Mana bu şəhərlişiş dolqınının bizgə elib kelevatqan təsiri. Ürümçüde igiz binalarga köçüş modu boldu. Tövünün 15 qəvətlik, yuqurisi 30 qəvətlik binalarga köçüş, ixtisadi əhvali, cəmiyyətki urnının bir qədər yaxşılıqdan derək berdiğən iş bolub qaldı. Lekin çət əllərdə undaq əmiz. Angliya, Yevropadaki tərəqqi qılğan dövlət. Angliyanın maddi cəhətdəki tərəqqiyatı yuqarı pəlləgə yetib, hazırki tərəqqiyat mülazimətçiliyi yüzünü vetibdi. Mülazimətçiliknin türləri hər xil boludu. Məsələn, tibbi mülazimət, müarib mülazimeti, pul muamili mülazimeti qatarlıqlar. Angliyada Taymis dəryasının suyu 1950-ci illarda iğir bulğanğan bolub, lay latqa qıdıqın. Bugün kündə Taymis dəryasının suyu Allah bilən süzülüb boldu. Bizdə hazır Qəşqərdəki Tümən dəryasının suyu bulğunub bir yerə bardı. Hökumətimiz bunu hiss qılıb Tümən dəryasının mühitini əsliyə gətiriş quruluşunu başlatdı. Şunun bilən bir vaxtda Tarım dəryası vadisinin ekologiyalik mühitini əsliyə gətiriş, şəhər içindəki başqa dəryalarının mühitini əsliyə gətiriş quruluşuna ciddi könül bölüb atdı və bu türdəki quruluşunu elib verib atdı. Angliyanın paytaxtı Londonda 11 milyon nüfus var ikən. London dünyanın oxşaş bolmağan caylarından kəlgən, oxşaş bolmağan millət, oxşaş bolmağan mədəniyyət, oxşaş bolmağan etiqat, təvə kişilər mərkəzləşkən və özünün tirikçiliyi bilən şoğulunu vatqan xalqaralıq şəhər. Angliya köp xil mədəniyyət tən məvcud boluşunu işğa aşırğan dövlət. Şuna bir adamın kiyinişigə yeni bir adam zanlı qılış nəzir bilən qarmaydı ki. Bir adam yeni bir adamga g'ayri tarzda qaramaydi ekan. Londonda köçmenlər intayin köp ekan. Dünyanın hər qaysı joyidan kelgan köçmenlər ən şundaq igiz binalarda oturdu ekan. Biz igiz binalarda oturğanlarni qol ilkidə bar, cəmiyyətnin oldidə minibatqan sərxil kişilər deb qaraymız. Mən oylayman ki, yana 10 yillardan keyin kişilər bu xil ongdan uyaltdi. Şuna Yezilardaki adamlarımızın hoylisi, tök bəş mokilidigan bağ baranlıq öylərdə oltırışı məlum məndin etqanda Angliya axsonaklarının turmuşu oxşab gedirdi. Bu yerdəki gəb axsonaklərdə buluşu tegişlik bilim və insani kamillikinin buluşu olmasıqıdır. Angliyanın yezilərdə profesor, advokat, doktor, ali məktəb oxutuqçısı, tətqiqatçı, hökumət xadimi digəndək yuqarı kirimli kişilər oltırdı ki. Yezinin ətraflarda çox tipdiki talla bazarları boludu ikən. Onlar pikaplarını həydəb, həbtilik uzuq tölüklərini talla bazarlarını ilib gelib, tonat qusuqı selib qoyub, bu yerdəki sap hava, şarqırab durğan su, quşlarının navasi, Həsən Hüsən, Yanqur və təbii muhitinin pəyzini sürədi ikən. Köşmələr bolsa, şəhərinin qaynaq bazarlarda şalqın sürənlik ciddi hayat ritmi içir yaşaydı ikən. Şuna o yerdə axsonaktak yaşaşının dərəcisi yezdi yaşaş bilən ölçündükən. Bizgə şəhərlişiş əndi yetib kelevat qalıq üçün şəhərlişinin yumşaq mədəniyyət qısmı, yəni kitab oxuş, bilim igəlləş, mədəniyyət igəlləş şəklini əməz, binada oltırış, kiyim kiyiş, maşınada oltırış digəndək tərəblərini qobıl qılabatımız. Şuna Ürümçidə şəhərlişinin dolqını igiz binalarga köçüş bolğaşqa əslidiki etnik tərkib asta-asta özgürüb, ailənin mədəniyyət havasıqa təbii təsir görsətməkdir. Bunun alamətlərini tövəndikçi görürüz. Yezdiki bir bala ətdiyən ornudun qopsa, appaq romallıq mumisinin oylını süpürüb, su sepvatqallıqını, ya ki anısının qoy, ya ki kalıqa hələb etvatqallıqını görüşü mümkün.
Yoki bo'lmasa qurban hayitda qurbonlikni qandoq so'yidi, uni so'yish uchun qandoq ma'naviy, moddiy shartlarni hozirlash kerak deganlarni tabiiy holda bilib oladi. Bu haqda amaliy dars ololaydi. Bir bola quyuq an'anaviy muhit ichida cho'ng bo'lsa, o'z xalqining qoidalari, urf-odatlari, halol harom, yaxshi yomon haqidagi qarashlarni tabiiy holda bova momisi yoki ota-onasining turmushdagi tabiiy ish-harakatlari orqali o'zlashtiradi yoki qabul qiladi. Lekin Urumchida bu xil qabul qilish mumkinchiligi yo'q deyarlik. Urumchida bir ayol yangib, balasi quchoqdan to'liq ayrilmay turibla, uni bola baqchiga topshirib berib, o'zi xizmatga kirishib ketdi. Mana bu bizdagi eng'ir masala. Yaponiyada ayollar tug'ut payti yaqinlashganda, xizmati bo'lsa, xizmat bilan bo'lgan aloqasini uzib, uyida moddiy, ma'naviy jihatdan kutinishga boshlaydi ekan. Shuning bilan bir vaqtda davlat uchun yaxshi bir farzandni operada qilish oldida turibdi deb qaralib, hukumatning moddiy va ma'naviy jihatdagi farovonlik yordami yetkazildi ekan. Yaponiya xalqining an'anasida ayollar yotliq bo'lgandan boshlab, oilasida erini kutish, bola boqish, bola tarbiyalashdan iborat ishlar bilan mashg'ul bo'ladi ekan. Angliyada ham shunday bo'ladi ekan. Bundaq bo'lganda ona uyda o'tirib, bola tug'ilishdan burunqi fiziologik gigiyena, kutinishga oid kitoblarni ko'rib, kutinish bilimlarini egallashga boshlaydi ekan. Tuqqandan keyin bolalarning asosan o'zi faqat ekan. Onalarning sapasi yuqori bo'lib, ko'pincha oliy maktablarni bitirgan bo'lg'ashqa, bola tarbiyalashdagi nurg'un tarafga foydali sharoitlar hozirlangan bo'ladi ekan. Bolalar maktabga kirib bo'lgandan keyinmi, o'qituvchilar haftada bir qitim ota-onalarni chaqirtib, bolalarning yozgan qo'shiqlarini o'qiydigan, sizgan rasmlarini ko'radigan, ularni lo'ngi yuyish, qo'l yuyishga qatnashtiradigan, yertilib ketgan sumkasini yomitadigan ishlarga aralashtiradi ekan. Bizda bo'lsa, hukumat ruxsat qilgan cheklik vaqt ichidagi dam olish muddati to'shqandan keyin bolani boshqalarga topshirib berib, o'zimiz xizmat bilan bo'lib ketamiz. Demak, bola asosan quchoqdan ayrilmay turibla, sutni onasidan amgidi bilan ta'lim tarbiya, xuluq mijozni tamoman boshqalar tarafidan qabul qilavotdi. Shunga ota-onalar bilan bolalar o'tirsa, ba'zi tanlash, gap-so'z jihatida o'rtoqlik bo'lmay, ziddiyatlar shakllanib qolavotdi. Bundaq ahvol bundan keyin texnik ro'shan yuz berishi mumkin. Shaharliklarning erkakchilik tuyg'usi mu o'zgarib ketdi. Ilgari erlarimizda xotinimning xizmat bo'lmasa, cho'qim beqib ketalayman deydigan bir xil erkakchilik tuyg'usi bor edi. Ba'zilar xotinining xizmatini o'ylashmay, uyi, ota-onasining imtiyozi, boyligini ko'zlaydigan bo'ldi. Ba'zilarning fiziologik turqi erkak bo'lgani bilan psixologik xarakteri nojinis siqqi yuzini botgan ahvollar mu bor. Shunga qizlarimiz baxtsiz bo'lib ketyapti. Qabul, özüge kapalet berelaydıgan, bexatarlik tuyğusu ataqlalaydıgan erkekler bara-bara az qalğaşqa kızlarının çırayı sarğıyıp saman bolıp ketip atıdı. Kızlarının bəxti əmeliyyatta becirin erkeklerden ayrılalmaydı. Hazır Uyğur cəmiyeti bolıp mu şəhər Uyğur cəmiyetideki yeni bir yüzdünüş salametliki kömül bölüştür. Kişilerimizning diabet, qon besimi kasalliklariga giriftar bo'lishi 40-50 yoshlar atrofiga tushdi. Bu tan sapoyimizdagi ashaddiy chekinishdan darak berdi. Aqidimiz buzilib ketganligi, qimmat qarishimiz bo'lg'unib ketganligi, yemak-ichmakda parz ayrimay yeydigan odat shakllanganligi uchun yemak-ichmak, dam olish, ijtimoiy munosabat, yurish-turishlarda salomatligimizga ziyonliq og'ir oqibatlar kelib chiqadigan ahvollar yuz berdi. Masalan, mening yoshimdagilarning orasida yigitlikning qaram vaqtlarini harob, pivo bilan o'tkazayotganlari yo'q emas. Shuning ular hozir jiddiy holda o'zining salomatligiga ko'ngil bo'lmasi bo'lmaydigan holatga tushib qoldi. Bunundaki sebep şehirleşiş yolunuğa ergişip, en-enevi turmuş adetimizin taşlap, turmuşta başkalarga haddidin ziyade taklit kılıp, yüzümüzünü yüttürüp koyuqalıqımızdı. Şehirleşiş ve zamanı bilişişte oxşumağın medeniyetler girelişidir. Her hıl ıxlımdın kəlgən yemek, işmekler istimal kılınıdır. Burun, banan, aplesin digendek meyve çeviler bizden rayollarımızda yok idi.
Hazır bəzi yemək içməklər çət əllərdən rayonumuzda kravatıdır. Şunun üçün turmuşumuzda oxşaş bulmağan tərkib, oxşaş bulmağan nərslər sınıb kravatqanda, bu nərslər içi də otobovilərimiz hazırqıcı saxlap gəlgən nərslərinin orni və roli qantaq buluş kərək digən məsəlini ciddi oylaydıqan vaxtımız kelib qaldı. Ürümçədə milliçi taamlar sanayətlişki başladı. Hər qaysı caydın kəlgənlər milliçi taamlarımızda daxil olmay qalmaydı. İşkərdən kəlgənlər milli turmuşunu görüş üçün turpanıqı verib, turpandakı ailə sayahatçılıqını görüb atıdı. Milli mədəniyyətimizin yuşurun küçünü cari qıldırış mümkünçiliki teximi köpəyib atıdı. Demək, yezlərimizdə saqınav atqan qınmətlik nərslərini bayqab, vaxtıda çın tutub qoğduşumuz gerək. Biz ailə temisi də sözlə batımız. Bizdən ailə ənənimizdə Qoşlu qudumlar otursuda özara tamaq sunuduğan, bir-birinin balısıqa qarab qoyuduğan yaxşı bir adət var. Bu, yezlərimizdə helə həm davamlı şivatıdır. Lekin, ürümçədə bunda ən-anı qalmaqlı durudur. Misalən, mən qoşlularımın qantaq vaxtda öylərgə kirib çıxınını bilməyimin. İşikini taqab bir kirib kəssə, kim nimi bulavatıdır, bunu bilməyimiz. Hətta birər kim ölüb kəssə, 3-4 gün keçə bilgili olmaydıqan əhvallarını yox əməz. Şəhərdə balalarının soğu çömülüb oynaş, laydın həykəl yasab oynaş, qomdın öy yasaş və başqa türlük balalar oyununu oynaş imkaniyyəti yox. Şəhərdəki balalar məktəbdən kelidi də kompüteri barları kompüterini içib elektronluq oyuncuq oynaydı. Bunu oynaşqı rıxsət qılmışsaq, torxanlarıqı ögünüb qilişi, o yerlərdən türlük naçar qılıq yoxdur belişi mümkün. Şuna ailədə birər saat ətrafıda şərait yartıb verib, onun şu xumarını qondurub etib, andın özümüzdən başqa təlim tərbiyəsini belişki doğru kelidi. Ürümçinin şəraiti də balalar umumən ata-anadın ayrıldı. Əvlad tərbiyəsi bütünlə yəsliyə, məktəbə havalı qılındı. Ata-anlar balalarına özü birişki teyişlik təlim tərbiyə asasən verilmək vaxtıdır. Hazır partiya hökumət bizə könül bölüb, balalarımızı işki rayonlarına aparıb tərbiyələ vaxtıdır. Ata-anlar mı nait qızğın bolu vaxtıdır. Balalarını kiçikdənlə yəsliyə veriş dolqını götürülə vaxtıdır. Şunun bilən bir vaxtda ata-analar özünün xizmətiga bəkrək könül bölüdüğən bolğaşqa köprək vaxtı xizmət bilən ütüb, balalar bilən bivasitə arlaşıb təlim tərbiyə verdiğən vaxtımız azlavatıdır. Nəticədə bu balaların məktəbdən, cəmiyyətdən qəbul olğan təsiri, bilimi və ictimai nərslər azlab getivatıdır. Bu balalar tılda, ya ki matematikada yaxşı bolsunmu, milli turmuşqa, ən-ənəvi nərslərgə xamlıqı tüpəyli, axır qisabda təpəkkürünün yetilişidə bəzi kəmtüklüklər görülüşü mümkün. Əlbəttə, balalarımızı məktəblərgə verişimiz ki, doğru kelidir. Muntizimlaşqan, qiliblaşqan məktəblərdə oxudumuz. Bu, təbii əhval. Şunun bilən bir vaxtda, balalarga o elidin berdiğən təlim tərbiyəgə vaxt acırışımız gerək. Bir balanı 6-7 yaşında məktəb kirdi deyə qarsaq, əməliyyətdə balanın xarakteri 7-8 yaşında şəkillənədi. 8 yaşqı şəkillənən xarakter əsasən özgərməyidigan xarakter. Bala 8 yaşqı kirgəcə onu öz-özünü hürmət qıladigan, iradəsini tavlaydigan mühitdə çoğun qılsaq, o qorurluq, iradəlik çoğun boludu. Özümdə isəm, mən toğulub 7 aydın kiyin, dadam ölüb getibdikən. Hammam, anam, iki açamdan arsızı çoğun bolğan mən. Ətrafdiki yez balları bilən oynab, muşluşub, çelişib, qopallıqnın içi də özümdən yigitlik xarakterini tavlıqan bolsam mı? Ailədə otadın kelidiğən bir xil qəhirlik təlim tərbiyə kəm bulub qalqalıq üçün könlüm yumuşaq. Şuna, balılıqdiki xarakterdə kəm qalqan nərsini hər qancı tırışqan bilən mü yetiştirib olqılıb olmaydı. Balalıqda berdiğən təlim tərbiyəni ali məktəb berəlməkdir. Anı berələydiğən təlim tərbiyəni ali məktəbnin profesoru berəlməkdir. Dada təbii muhabbət bilən ataqılıdığən təlim tərbiyəni məktəb berəlməkdir. Məktəblər balalardakı qabiliyyətinin yetilişigə zor təsir kürsəsimi, ləkin bir insan qabiliyyət biləndə yaşamaydı. İnsan özünün qancılık dərəcədə parasətlik ikərliki bilən süyümlük əməz. İnsan parasətlik buluş bilən bir vaxtda başqalarga qancılık mehribanlıq ata qılalaydıqanlıqı.
Başqalarga qanchilik köynəlaydiganlığı, qanchilik muhabbet bergishli alaydiganlığı bilen söyümdük. Bir insanın uluqluğu onun bilimi de emas, belki başqalarga ata qıla alaydigan insani adaletidir. Bilim bir qural. Bu qoralni qandaq ishlatasiz? Nemege ishlatasiz? Neme üçün ishlatasiz? Bunu belgilaydigan narsa sizning aqidangiz, ideyangiz, qimmat qarashingiz. Bir insan neminin yaxşı, neminin yaman, neminin halal, neminin haram ikenligini bilmək bilim cəhətdə qalqs adam olub getsə, onun bilimi əks təsir peyda qılışı mümkün. Şuna kiçik edənlə mehir muhabbətki qanmıqan bala çoğun bolğandın keyinmə insanlar cəmiyyəti üçün xizmət qılğıdək energiyəyə iqb olanmaydı. Kompüter virusunub qalsa bir münç vayrançılıq peyda qılğandək balanın qeyniğa törmüşdiki namuvapıq nərslər, rəzil, ya ki haram nərslər arlışıb qalsa, bu balanın kəlgüsüge nisbətən sağlam bolmağan təsirlərini ilib gelirdi. Şuna balalarımızı məktəbki bir işin ilgiri, onlarının xarakteri qorulışını ailədə yaxşı ilib barmasaq bulmaydı. 20-ci əsrinin başlarında çətəllərdən nurgun alim Qəşqər, Xotən, Küçə qatarlıq caylarını arılab, xalqımızın mədəniyyəti, coğrafiyası, yaşaş əhvalını küstüb, kitablarını çıxardı. Onlar yazgan əsərlərdə bu millətinin bir yerlərdən çeçənlik yığıb durudikən, əmma ayalları yaxşı tərbiyələnməkdikən, ayallar cəmiyyətinin ayrılıb qalğan ikən, balılar oxumağan bir ayalının küçüqədə çoğun bodudikən, Gerçi onların gözlerinin ötkörlük, paraset dökülüp tursunu, paraseti kezilmayı kömürüp kalgan, ya ki kum besip ketkenken. Bu milletinin təklimakan boylarda dünyadan ayrılıp yetim halette terakiyatının kaynada gelişedeki sebep muşuyken degen. Demek, ana intayin muhim. Ananın sapası intayin muhim. Bronk vaqtlarda jigitler öylenmekçi bolganda ayalını etraplıq küstüp alattı. Ayanlar mı ərlərgə becərimlik tələb qoyaddı. Hazırki gündə layiq tallaşda bəzilər zamanıvi yasnışının içi çöküb getkən kəm tüklüklərini görəlməkdir. Mədəniyyətinin adam aldaydıqan yeri manımış yerdir. Bizdə əvlad tərbiyəsində yıldızğa əhmiyyət verdiqan ənəni var idi. Hazır nəsəbni sürüşdürməkdiqan, ictimai orni, ya ki keliş mənbəsinin qandaq boluşu bilən hesablaşmaydıqan şalğut əqil peyda bulub qaldı. Balı tərbiyyələş məsələsində bizdən nurğun əvzəl tərəfimiz, esil milli ənənlərimiz var. Muşu qoyub milli ənənimizin balı tərbiyyələşdiki rolunu tonub yetişimiz, şəhərlişiş dolqunuğa qarğılarca əgişib getməsdikimiz kere. Tərəqiyyatını qoğlaşqınımız doğru. Tərəqi qilishimiz, güllünishimiz kerek. Biroq tərəqiyyatni qorg'ularcha qo'qlashsak bo'lmaydi. Analar bolalarini o'zi tarbiyalamay batdi. Hatto ota-onasi bilan shanba yakshanbadagi birga bo'ladigan vaqtlarini ham kompyuter, televizor bilan o'tkazib, ijodchanlikdan mahrum bo'lib, bir xil o'simlik odamga aylanib qilyapti. Istimollik qilib, ijod qilmaydigan ma'naviy faoliyatlar yetishib chiqyapti. Həmmə millətinin özgə layiq ənənisi var. Çətəliklər balları düşənsün, düşənməsün kitab oxub verdikən. Bizdə məktəb durğan bir Kanadalıqni kəşli tamaq təklif qılğan idi. Saat 9 bula bolmayla qaytınız, dedi. Baldırıqı texi desək, ballarımda kitab oxub verişim kərək, dedi. Bizdə Ballarımızın oltırğızıb kitab oxub verdiğən vaxtımız əməliyyətdə bir saat kimi barmaydı. Hətta yox deyərdik. Biz hər qandaq aldıraş bolub kəssək mə, ballarımız bilən ərkilişdiğən vaxtımız künigə ən bolmağandı mə bir saat bolsun. Şənbə yekşəmədə balalar bilən billi oynaydıqan, onlarga dadılıq, anılıq mehrimizin verilgən şəraitini yartdayır. Sizin xarakteriniz arqılıq, yuquvatqan təlim tərbiyənin vəzini ölçəb olğulub olmaydı. Etizdin açıq tər purab kirgən ana balısını emitgəndə, gərç onundan ətir purab turmusu mu, o ananın balısıqı beyrəbatqan mehri intayin çonqır boludu. Kəlgüsü də aşı bala tərni məzlilik his qıladıqan boludu. Özümünə alsam, tər man məzlilik puraydı. Yezli çombolğalıqım üçün ta ki Qəşqər Pedagogika İnstitutunu pütküzgeçə yerim dekancılıq, yerim oquqçılıq hayat bilən ötkən edim.
Şuna mən də dihqan yat görməydiğən, dihqanı görgəndə söyünüdiğən, tərdin huzurlunudiğən bir xil psixikaya yetilgən. Tər isil nərsə, o halal mehnətdən deyərək beridir. Tər bar yerdə haram əqidilik insanlar yetilməkdir. Tər bar yerdə təzilət boludur. Tər bar yerdə ata-anısıqı vapadar pərsəndlər yetilidir. Maarif cəhətini etqanda Adəmdə cəmiyyətki məsul boludiğən, başqalarına məsul boludiğən onun boluşu bilimlik boluşdur mu mühim? Ürümçidə ailə krizisi bir qədər eğir. Ərxotullarının acırışıb keçiş nisbiti xeyli gərdilik. Toyni bir qitimdə praktikirək bilidiğən əhvallar mı var? Hətta özünün nemi üçün toy qılğalıqını bilmək, üyül qoçaqlıq boludiğallar mı var? Bu, Millətinin hayati küçüdəki zəifləşiş. Ərkək ərkəkdək bolanmışsa, ayal mı ayaldək bolanmışsa, mışındaq ahval kilib çıxıdı. Bizdə xarəkdəri çəkinişi intayın roşi. Bizdən marifimiz oğul balanı oğul baladək cəsur, təvəkkülçülü qılalaydıqan jürəkli qılıb. Qız balanı nazakətlik, əhlaqlıq, şərm hayalıq, sülkətlik, güzəl qılıb tərbiyyiliş gerək. Ayalının vücududun nazakət urğub dursa, turmuş texim güzəl olub, ər kişi xizmətdən balduraq, öyüqə qayçı qaldıraydıqan boludu. Bir hekayin oqıqan edim. Onun da bir özbək ana özünün qızıqı mındaqda edim. İran səpərgə çıxqanda çoxum onu yaxşı uzat. Onunqa yaxşı taamlarını bər, onu razı qıl. Onun ayaqlarını maylab bər, kiyimlərini dəzmallab, çıraylı qatlab silib bər. O, manqancaqda ilacı var, çin əqiyyədən bilən onu söyüb qoy. Közünü yaş al, onundan ayrılı vatqallıqından ibarət hesiyatımını yuşurmay ibadilə. Şu vaqtda bu ər səpərinin qatlı qorxları içi də harğan, ussıqan vaqtlarda çoxum seni əsləydim. Dəzman silib bərgən kiyimini siğanıdım. Səpərdən imkan qədər baldıra qayçışını oylaydı, deydim. Bundaq təlim tərbiyəni özümüz verişimiz gerək. Tarixdə ötkən alimlərimizni, ülmalarımızni, mütəfəkkürlərimizni, qəhrəmanlarımızni çoxum balalarğa sözləb verişimiz gerək. Üyümüzdə yox deyəndəmə 50 parça kitab olsun. Ən bolmağanda 2 ayda bir kitab ilib qoysaq, balalarımız aşu kitablarını sılab oynusumu, içindəki qıstır bir rəsimlərini, yazğıçının sürtünü körsünü hesab. Bu mu bir təlim tərbiyə? Bizdən balalarımız bunundan keyin özü yaşıqan yezdin çıxmay turub ölüb getsə, bu tolumu pacəlik iş. Türk dilləri divanında Dehqanın yaxşısı çamğır teriydi, adamın yaxşısı yurtu da qeyriydi, degen gəp var. Yurtumuzda çombolumuz, əhlimizin tapımız, uçurma bulub, yıraq-yıraqlarına pərvaz qılıb, əqil tapımız, oqimiz, bilim alımız, tapqan pullarımızı yurtumuzu yollayımız, məktəb salımız, karxanı qorumuz, kəmbəqəllərini yöləyimiz, məlum məzgillərgə kəlgəndə yurtumuzu yenib gelib, aşı yurtumuz bilən mütvər bulumuz. 100 avroyimiz bilən keyin çox bolğanlarını yetəkləyimiz. Şunda qılıb başqalarının aldıda yurtnın qəddini götürümüz. Bir ömür məhəlləsindən çıxmay ötüb getədiğən ər kişinin qoludun tüzük iş gəlməkdir. Cüngodiki türlik mətbuat, gez jurnallarda otur məktəb mağarbaq nisbətən tənqidlər eğir bolub atıl. Balalarının tapşırıq, oxuş cəhətki vəzifisi eğir. Muşundaq oqubmu, nemi üçün Nobel mükafatı olğudək alım çıxmaydı. Nemi üçün icatçallıq ruhimiz kəm, digəndək münasirlər bolubadır. Məktəblər oqtuş bilən aldıraş bolub getkən ikən, biz ballarımızqa dünya, tarix, əcdadlarımız haqqıdiki bilimlərimizni, üz, ürb adətlərimizni, yaxşı-yaman haqqıdiki bilimlərimizni ailədə bərməsək bolmaydı. Ailədə bu xil tərbiyəni bir salayətəki eqə buluş üçün kitab oxumasaq olmaydı. Çətəllərdə hər 4-500 ailə bar yerdə bir kütübxanı buladı ki, kütübxanı da balı baxıdığan yerlər mübarək ki, analar ballarını harbasıqa silib, kütübxanıqa əkirib, törlük kitabını körsüb, onları düşənsün, düşənsün, oq bir çonqalıdı ki. Bizim o kütübxanı şəraiti əndi bar bolub etibdir. Gerçi onunla yetmisi mi, bar imkaniyetlerden faydalanıp kolumuzun gelişçe tırışımız gerek.
mümkün kadar etrafımızdaki kişilerini kitapqa jalb qılaylı. Kitaplarının onça munça teşviqatını qılıp qoyaylı. Toy tökünlerde bir yerge yığılganda birer yaxşı kitabının gipini qılıp qoyaylı. Başkalarının şəxsiyetige ziyade qızıqmaylı. Bunun ayığı çıxmaydı. Şəxslərinin əyitlerge, nuqsallarga hədidin ziyade tikilip turvalmaylı. Başkalarının acizliği arqılıq, özümüzün acizliğinin toluqlaydığan psixikidin vazgeçeyli. Bir vaqtda biri Angriyelik bilen Ürümçi Cənubi Qovuq nanmanda ketib etib, iki bovayının botkidin gezi setibilip körbatqalıqını körüb, eriki Angriyelik mağa senin aşı bovaydak adamın köpeysi andın tərəqiyatın yaxşı buludu, degen idi. Menangçı o bovaylar gezitdin nemini axtırıb atıdı desem, o Мәйлі неме ақтырсын, ез көрді мұ, еш болмағанда шу күннің чесласыны беліп алсы мұ есап, деген еді. Демек, бізді ез көрідіған, телевизия хабарлары көрідіған, олар арқылық өзіміздің мәнпәтіні тәклі қылып бақыдыған оң болыш керек. Айлада телевизор ұмымны шыватуды. Балаларға мұ көрдіған номерлерінің бәлгілеп берәйлі. Балалар телевизорлы көрмей, китап мұ көрсін. Өзбекистанлық шаир Шавкет Рахмановның азырқы заман тұрмышыны толымы образлаштырған «Бай китап көріду, кәмбәғал телевизор көріду» деген кепі бар. Бізді телевизор көрішіне мәлім бір мәнбәт білен бағлы алайдыған сәбия болыш керек. Болмаса, о телевизор болмай, дил бұзыр болып қалады. Шәһәрлішеш бары-бара кемей батуды. Езлерімізға оқшашмыған дәрежеді тәсір көрсі батуды. Ән-әнеби әхлақ қаршымызға, пәрзентлерімізге тәсір көрсіп атуды. Тәрәқиятта ижаби нәрсі мұ, сәлби нәрсі мұ болуды. Шының үшін біз шу тәрәқиятның сәлби әгәш күчілері болып қалмай, оны жанлық бір тәрәп қылыдыған тәшәбұзғар орындекі адамларға айлансақ, андын тәрәқият біз үшін пайдалық болуды. Әмма біз тәрәқиятның немелігіні білмей, оныңға қарығыларчы әгәссәк, Тәрәқият бізіне әмінше ойыншыққа айландырып қойды. Шоңа әң мұхим ішіне өзіңіздің күчік етідіған сахалардың башлышыңыз. Айлыңызды балыңыздың өсіп етілішіге пайдылық шарайтларыны яртышыңыз керек. Бұныңғы сәл қарысыңыз тәқдіріңіздің рәнжімен қақшымы. Жәмиет өзгермекті, тәрәқи қылмақты. Тәрәқият біз ойлығандың бұ тез болу батуды. Әтрапымызда біз күткен, яки күтмеген өзгерішілер найты жық болу батуды. Біз оныңғы инкас қайтырышқыны үлгіріп болалмай батымыз. Бұндақ шарайтта айлымыздың ибарет қорғанны пұқты құрып чықшымыз керек. Америкалық мутәппәккөр Эмерсонның айлы аты аналарының мәмлекеті, аналарының әмбі немесі, балаларының жәннеті деген кепі бар. Аялларымыз үшін айлы Әмі демәкдір. Көңлі айледің су ішсе, қотын қызырымыз өзінің барлықыны айлігі бейшілайды. Мәйлі қандақ жапа чәксін, бұныңға вайсымайды. Аналарымыз түзік кейім-кейімісі мұ, мәнімей жәхәттің қошлы болса, балылырдың разы болып, ердің сөйінсе, айлі үшін бүтін өмірні өткізішке разы. Әміретті көңілік айлісі жоқ аял әң бичара аялдыр. Бұл жерде бір ғалымның айлыдегі оддай ішларыны едітлік бір тарап қыла алайдыған адамның қолыдың вақт келгенде дәулетті идара қылышым келеді деген сөзі есімге келіп қалды. Өз пішітін болған әвлатларға мәсұл бола алмаған адам басқаларға мәсұл бола алмайды. Сабық Советлер Итпақи педагогы Сохум Ленинский чоңларға нисбетен айтқанда балаларының өзіла ғайет зор тәрбиеви күш дейді. Бір адам баласыны тәрбиелеш жарияныда өзімі тәрбие алады. Бұ мәндің етқанда пәрзент аты анының тазылайдыған сұпын. Сағлам бір балы тоғылып, яқшы тәрбие алмай, начар тәрбие мұйтады чоң болса, яман елгі меніп қылшы мүмкін. Айваларының әмісі өзінің яртылған чағдегі әсли характері бойынша әрекет қылады. Лекен инсан әқіл білен яртылғалығы үшін оның да бәлгілі қымбат қараш, әқиде үкімран орынға өтмесе, оның деке білім, әқіл, ақыр қисапта яман олар үшін қызмет қылай берді. Шының үшін инсан әр заман тәрбиеге мұқташ.
тәрбияны бір күнла чалып қойсыңыз, оныңға бір күнлік микроб юқыды. Бұны тазлаш үшін бір әпті әмге қылмысыңыз болмайды. Шуңа айылымыз ішедің пұқты болсын. Мұшындақ болғанда, жәмиеттігі өзгірішлерге оқытып инкас қайтырып, өз орнымызды ярталаймыз. 2009 yıl İyul Kuça Mikrofon aldı da Nuriye Rahman. Maqalı kirishtirgen muzikini Dilfurs Xani işligen. 2019 yıl 19 dekabr Janvar ünge elinip tayarlandı.